Salam, hoş geldiniz bu Vizuela Media kanalına. Bugün ben Ramil Əliyev, Dream Team'de sağ cinah yarım müdafiəçiləri ve sağ cinah hücumçularından danışacağım. Onların top 10'unu birlikte tertib edək. Salam Ramil. Salam Emin. Siyahıda belə baxıram, çox belə mübahisəli isimler var. Çünki bu sağ cinah yarım müdafiə hücum mövqeyi elə bir şeydir ki, son 20-30 ildə futbolda ən çox dəyişikliyə uğramış mövqeylərdən biridir. Yəni, İndi o barədə indi siyahıya keçəndə söhbət edəyərik. Yaxşı keçək siyahıya, onda başlayaq 10-cu pillədən. Çoxlarının çox da tanımadığı deyək. Gənc nəslin çox da tanımadığı bir oyuncu. Joaquin Sanchez. Mən deməzdim gənc nəslin tanımadığı. Yəni hal-hazır o bütün yəni nəsillərin belə demək olar ki, tanıdığı yəni oyunculardandır. Çünki adam kariyerasına başlayanda, yəni 2000'lerin əvvəli idi, hətta 2002 Dünya Çempionatında biz belə Joaquin'i gördük. Və hal-hazırda indi bu il kariyerasını bitirdi. La Liga'da ən çox oyun keçirmiş futbolçu oldu. Və yəni rekord vurdu da, yəni 2 dənə düzdür. O rekorda görə yirib siyahıya? Yox, Betis'lə 2 dənə kubok kazandı. Yəni oyun göstəriciləri, yəni futbolçuluq ömrü ümumiyyətlə bu kadar çok olmağı, yani beni çok sevdirdi de yani bu adam. Hem özüne, hem gösterdiği futbola. Hatta o bir ara Fiorentina vayajında oldu İtalya'ya. Orada böyle yani itmedi de adam. Yani Valencia illerinden ise yani hususuyla çok göz oynamıştı Valencia'da. 9. pillede bize biraz tanış isim var. Nispeten diye. Valeri Karpin. Valeri Karpin. Yani bizim neslin nümayəndələri daha çok o Real Sociedad, Nihat, Kovačević falan. O iller çok yadındadır. Yani Real Sociedad'ın oyunlarını hamımız gözləyirdik Nihat'a göre, ama ben daha çok yani Karpin'e göre gözləyirdim. Ondan qabaqsa onun hələ Spartak vaxtı belə mənim yadıma gəlir. Ondan sonra İspanya'da o Valencia ve Celta vaxtında o Celta'da Mastavo ile gözəl ikili qurmuşdular. Dünya çempionatlarında belə yani onu hatırlayıram, o 2002 Dünya çempionatında Tunis'e vurduğu gol. Ümumiyyətlə onun meydan, təkcə meydanda yox, meydandan kənar özünü aparmağı, hal-hazırda məsələn Rusiya yığmasının baş məşqçisidir. Orada belə yani onun media ilə ünsiyyəti falan yani mənə çox hoşuma gəlir. O vaxtlar da yani futbolçuluq dönəmindən də çox sevdiyim futbolçulardan biriydi. Bu mövqədə yani öz sözünü demiş futbolçulardan idi. Ben deyirsən, Sovet vaxtında da anda olduğu için bu siyahıda bir dənə Sovet ölkələrinin oyuncusu mütləq şəkildə olmalıydı. İndi bu yəni, top 10 ən güclü yəni, top 10 hazırlamamışam. Yəni, sadəcə olaraq məni daha çox cəlb eləyən və mənə futbolu yəni, göstərən, futbolu sevdirən oyunculardan ibarət. 8-ci pillədə indi belə bir oyuncu var ki, onun həm Liverpool kariyerası var, həm Real Madrid kariyerası var. Bəli. İndi həm adını çək, elə sən təqdim elə, həm də deyilən görə bizə bunun hansını götürmüsən? Liverpool, yəni Liverpool'da oynamış tək-tük mənim sevdiyim futbolçulardandır. Liverpool'un Gerrard'dan qabaq ən yəni, öndə olan futbolçularından biridir Stevie McManaman. Stevie McManaman yəni İngiltərə millisinin 96 Eurosunda məni cəlb eləməyə başladı. Orada yəni, o əsas heyət oyuncusuydu və sağ cinahı əməlli, yəni su yoluna çevirmişdi də. Çox gözəl futbol nümayiş etdirirdi 96 Avropa Çempionatında. Sonra gənc Beckham'ın yəni daha çox irəli çıxmağı ilə, yəni McManaman İngiltərə yığmasındakı kariyerası biraz sönüyü alındı, amma Liverpool'da yəni də o 2000-ci ilə kimi öz yəni sözünü deyən futbolçulardan idi. Sonra isə onu birdən-birə Real Madrid çox ucuz qiymətdə yəni transfer elədi və Real Madrid'də də Çempionlar Liqasını qazandı. Çempionlar Liqasının finalına qədər bir gol vurması da, yəni Çempionlar Liqasının finalında Valencia çox gözəl gol vurdu. Həmin mövsümün ən gözəl Çempionlar Liqası qollarından biri idi. Sağ ayaqlı olmağına baxmayaraq o dövrdə yəni sağ ayaqlıların sol cinahda oynamaq yəni kimi bir şey çox az idi. Yəni Del Bosque isə Figo'nun olduğuna görə buna əl atdı və o sol cinahda belə oynaya biləcəyini göstərdi. Hərçənd ki ona qədər sol cinahda çox da oynamamışdı. Real Madrid'də son illəri biraz sönük keçdi. Sonra isə Manchester City'də artıq isə o futbolçu kariyerasının sonunu yaşadı demək olar ki orada çox da bir gözə batımlı futbol oynamadı. Belə tarixə baxanda Real Madrid'də müvəffəq olmuş, yaxşı oyun göstərmiş, yəni tək-tük ingilislərdəndir. Bəli, bəli və bir söz deyim, ingilis olub
qeyri İngiltere klubu ile Çempionlar Ligasını kazanmış ilk oyuncudur. Ondan sonra Owen Hargreaves da bunu elədi Bavariyada və ondan sonra McManaman hətta ikinci dəfə belə Real Madrid ilə Çempionlar Ligasını kazandı. Yəni iki Çempionlar Ligası çempionluğu var. Yəni deyir İngiliz demiş, Real Madrid demiş, Bellingham transfer olub. Necə bir necə gözləntin nədir? Yəni İngilislər daha çox Real Madrid'de çox da yəni başarılı olmurlar da o türkülər demişkən, amma yəni British-lərə baxsaq Bale'ın orada yəni ilk 5-6 ildə yaxşı futbol göstərdiyini görə bilərik. Amma Woodgate var məsəl üçün orada Owen'in yəni tutmadığı bir şey var idi. İnşallah ki yəni Bellingham'dan yaxşı futbol gözləyirik. İlk Cunningham olub yəni Manchester United'dan Real Madrid'də keçib, belə də güclü futbol oynaya bilməyib oralarda. Amma məncə Bellingham da bu dəfə alınacaq. 7-ci pillədə bir Arsenalı görürəm və suala belə başlamasın. Səndən nəcə? Yəni oyun Arsenallı olmaqla deyək, yəni adamın oyununa yəni hörmətlə baxırdı əməlli. Yəni, heç, yəni bir Arsenal hater olaraq bu siyahıya bir Arsenalı salmağın biraz qəribə gəldi. Bəli, bu siyahıda yəni Frederik Lundberg var. Lundberglə Pires'in yəni tez-tez cinah dəyişmələrini görürdü o vaxt Arsene Wenger'in qurduğu heyətdə. Daha çox Lundberg düzdü sağ cinah yarım müdafiəçisi oynuyordu. Pires sol cinah yarım müdafiəçisi oynuyordu. Yəni Invincible heyətin yəni ən gözü batımlı isimlərindən biri idi. Bergkamp'la, Henry'nle, Pires'le beraber düzdü. O heyət çox güclü heyət idi. Yəni Manchester azarkeşi olaraq yəni o heyətə baxanda həqiqətən vahimə bürüyürdü adamı. Və Lundberg'de yəni istər İsveç millisindəki oyunu, yəni dünya çempionatlarında olsun, yəni istər Arsenal'daki oyunu daim yəni gözə batımlı olur. İndi bir Arsenal azarkeşi olaraq Lundberg deyəndə mənim ağlıma bir dənə episod gəlir. 2006 finalında. Bəli, final. 1-0 öndə olarkən Arsenal 10 nəfərlə bir kontrataka çıxırlar. Bəli. Henry top aparır. 2-nin 1-ə tutublar ya da 2-nin 2 ola bilər. Lundberg'e bomboş bir dənə top çıxardır və Lundberg onu dirəyə vurur. Bəli. Ona görə də mən Arsenallı olsam da, yəni Lundberg gələndə o adını eşidəndə o episoda ağlıma gəldiyi üçün çox da sevdiyim oyunçulardan biri deyil. Sən istəyərdin ki, yəqin ki bu Almunyanı oyunda Lundberg'in yerinə bıraxsınlar, Prezin yox. Yəqin ki, çünki belə deyək də o oyun qırmızı vərəq alanda onu deyənməzdim, amma oyundan sonra soruşsan, yəni finalı uduzma səbəblərindən biri də ola bilər Lundberg. 6-cı pillədə yeni dediyim 3-4 il əvvəl karyerasını bitirmiş və siyahıdakı yeganə Hollandiyalı. Bəli. Arjen Robben, ha? Türklər deyirlər ki, işte ben Arjen Robben. Amma Robben yəni o cinahın atalarından biri idi da, yəni adamın 2 dənə eləyə biləcəyi şey var idi da, yəni topu ayağına aldığı anda sola ya vurmaq. Sola çəkib vurmaq, ya sağa çəkib yəni içəri ötürmək eləmək. Və bunu da yəni heç qarşısını ala bilmirdilər. Heç bir klub demək olar ki, bunun qarşısını almaq gücündə deyildi. Tək-tük yəni oyunlara çıxmaq şərti ilə. Robben'in karyerasında sadəcə o pis epizodlar daha çox adamın yadına düşür. Kasilyasa yəni o təkbə-təki vura bilməməyi, Çempionlar Liqasının finalında, Chelsea ilə oyunda o cür ajatajda, o buradan cür yəni... Burdan Tahir'e bir salam göndərdi. Burdan, hə, Tahir, o oyunda olmuşsan, bilirəm, sən orada Robben'i necə söyürdün, o da yəni məlumdur. Amma yəni 2013-cü ildə Çempionlar Liqasının finalında Robben 87-ci dəqiqədə o qolu vuranda elə bir ki, yəni həm günahın onun üzərindən bir yük götürüldü, həm də yəni onun fanatlarının üzərindən bir yük götürüldü. Ya orada sevincindən də görürsən, yəni bir ilki finalı, bir dəfə finalı heç unuda bilmir. Heç bir finalı unutmur. Yəni deyir, gecələr yuxuma girir. İki dəfə Çempionlar Liqasında məğlub olmuşdu ona qədər finalda və sonda Çempionlar Liqasını axır ki Robben qazanabildi. Robben'in belə deyək də o Casillas'dan olan haqq hesabı da 2014-cü il dünya çempionatında. Bəli, orada da əvəzini çıxdı. Əvəzini çıxdı. Nə qədər qrup oyunu olsa da, yəni artıq Robben rahat yatır deyə bilər 2014-cü ildən sonra. Bəli. Groningen'ə də qayıtdı, yəni uşaqlıq klubuna da qayıtdı, orada karyerasını başa vurdu. Yəni bir fairy tale story orada. Yəni nə Bavariya, nə də Niderland millisi, yəni birbaşa Robben'lə bağlayıram. Yəni o qızıl nəslin son nümayəndələrindən biri Robben idi. Karyerasını bitirəndən sonra nə Niderlandın beli,
bükül şeyliyib, yuxarı qalxa bilib belə deyək, dikələ bilib, nə də Bavariyanın. İndi Çempionlar Liqasında nəzərdə tuturanda Bavariya üçün əsas Çempionlar Liqası oldu. Niyə ki Bavariya 2020-ci ildə Çempionlar Liqasını qazandı, elə deməzdim. Niderland millisində ümumiyyətlə nəsil dəyişmə getdi, o təkcə Robbenlə bağlı olan bir şey deyildi məncə. O da bütün heyət dəyişdi. Bir şey ki, yəni dünya çempionatında oynamamış Virgil van Dijk komandanın kapitanı oldu. Yəni özüm fikirləşdi, 2016 dünya çempionatında oynamamış birisi kapitan olursa, yəni orada ucu nəsil dəyişmə çox yüksək sürətlə davam edir. Ona görə də yəni Hollandiya millisinin ümumiyyətlə bu uğursuzluğunu Robbenin gedişindən bağlamıram. Ümumiyyətlə bütün heyət gəlmir oyunçu deyirsən. Oyunçu gəlmir. Bəli. 5-ci pillədə Ramel, sevimli komandanın sevimli oyunçusu. Sevmədiyim komandamın sevmədiyim oyunçusu deyərdim ona. Liverpoolun, yəni hal-hazır ki gözbəbəyi Muhammed Salah. Yəni adam Liverpool'da çox şey dəyişdi. Hər şey dəyişməsə də çox şey dəyişdi. Baxaq 2018-ci ilə kimi Liverpool nə vəziyyətdə idi. Düzdür, indi Kloppun 2-3 ili yəni boşa getdi. Ondan sonra yəni uğurlar qazanmağa başladı. Amma bu uğurlar nədənsə Salah gələn kimi başladı. Yəni buna da bir argumentim var. Salah oyunu dəyişdi. 2 il Roma'da yəni göstərdi ki, bu adam yəni bu adamın istedadı yüksək səviyyədədir. Chelsea'de bizə onu göstərə bilməsə də, yəni Liverpool'da isə konkret yəni hər şey oturdu elə bir ki. 3 dəfə EPL bombardiri olub. Yəni 2 dəfə indi o Afrikalılarla orta 2 dəfəsi ortaq olmaqla yəni 3 dəfə EPL'in bombardiri olub. Son sezonda nə qədər də onun üstünə getsələr də ki, penal vura bilmədi. 2 dənə oyunda komandanı 6 xaldan elədi. Nə eləmədi? Adam 19 gol vurdu və nə qədər 12 falan asist. Double double elədi yəni. Double double elədi. Liverpoolun yəni, Premier Liqadan çox gol vuran oyunçusu bəli, oldu. Asistdə 12 asist, yəni az asist sayı deyil də. Yəni Salah bu mövqeyin yəni, ən güclü futbolçularından biridir. Vazifliyini vurğuladın. Mən indi belə bir şey deyəcəm ki, Liverpoolun böyük üçlüsü Mane, Salah və Firmino. Liverpool bunlardan yalnız birini saxlaya biləcək gücdə idi. Bəli, və onlar Mane'ni satdılar, Firmino'nun müqavilə eləmədi və Salahı saxladılar. Yəqin yəni, ki, Klopp bizdən biraz yaxşı bilər də futbolu belə başa düşür. Bir Salah saxlamaqla. Əlbəttə ki, indi belə bir şey var da. Liverpool'da Mane və Firmino Salah gələnə qədər də var idi və onun yandaşları Lallana falan dəyişirdilər də indi orada Coutinho və Beatles dörtlüsü yaratmışdılar. Bir şəkil də var, onu tapsaz qoyarsınız. Lallana, Coutinho, Mane, Firmino piyada keçidindən keçirlər və onları Beatles dörtlüsü adlandırırlar. Amma bu Beatles dörtlüsü ilə nə qazandılar? Heç nə. Amma bu Beatles dörtlüsündən iki nəfəri oradan yəni, xaric elədilər. Salah gəlməyi ilə. Bəli, çox böyük yəni işlər gördük. Komanda 30 ildən sonra çempion oldu. Çempionlar Liqasını qazandılar. Yəni, İki dəfə də final oynadılar. Bəli. Okey, dördüncü pillədə yenə bir British var. Britaniya futbolunun təmsilçisi. Bu da yenə Real Madrid'de də oynayıb. Bəli. Son illərdə ehtiyat oyuncusu kamyasının istitməklə məşğul olsa da, yəni gəlişi belə deyək, ən bahalı oyuncu kimi Cristiano'nu üstələyib. Gareth Bale. Yəqin ki, sən Real Madrid kariyerasından bizə danışacaqsan. Bəli, yəni o Gareth Bale'in Tottenham kariyerası və Southampton kariyeralarını danışsaq, orada sol cinah müdafiəçisi və sol cinah yarı müdafiəçisi olduğu yəni barəsində danışa bilərik. Amma Real Madrid'də keçəndə artıq məlum idi ki, bu adamda o ruslar Zadatka deyirlər də, yəni o sağ cinahda oynamaq yəni potensialı var. Və Real Madrid'də də yəni sol cinahın atası var idi. Yəni potensial olsa belə olmasa belə solda oynaya bilməzdi. Yəni hələ solda oynaya bilməzdi. Yəni o mövqeyi yəni mümkün deyildi. Cristiano Ronaldo olan yerdə ona nəsə bir orada bir pay düşsün, çörək olsun. Arada bir indi o cinaha meyl eləmək mümkün olardı. Amma sağ cinahda yəni o göstərdiyi 3-5 il deyək də o futbol yəni çox yüksək səviyyədə idi. BBC-nin yəni o Benzema, Bale, Cristiano üçlüsünün yəni vurduğu o rekordlar, gol sayıları yəni çox yüksək səviyyədə idi. Demirəm ki bu mövqedə yəni o mövqeyin ən yaxşı oyuncularından biridir, amma bu mövqedə yəni oynaya biləcəyini bizə göstərdi və bu mövqedə yəni vurduğu qollarla yəni valeh eləyir. Çempionlar Liqasının finalında yəni elə vurduğu qol
Real Madrid ve Gareth Bale'in Real Madrid kariyerisi deyəndə gözümüzün qabağına bir dənə gol gəlir. Ve o gol sol cinağda vurdu. Ne kadar sağ cinağda Mark Bartra'nı keçib o vurduğu gol, bəli. Yadıma gəlir mənim o goldu, amma sən indi o gol dedin, mən daha çox o Çempionlar Liqasının finalında Karyos'a partlattığı gol var. Sözsüz, amma yani Gareth Bale'in Real Madrid kariyerini özetleyen gol o goldu. Niye? Çünkü o vaxt dominant bir Barcelona var idi. O, elə bil ki, o gol bir inqilab xarakteri daşdı ki, ondan sonra artık Real Madrid Barcelona'na demək olar ki, Mourinho son 2 ilidir də səhv eləməmsə Real Madrid. Ondan sonra El Casco duzmadılar. Yani ona kimi çox qarşısı alınmaz bir Barcelona, onlar da qarşısını ala bilmirdilər. Amma o golu niyə vurğulayıram? O gol sol cinahdan vuruldu. Bəli, sol cinahdan vuruldu. Adam ne kadar sağ cinahda oynasa da. Yani onda belə sənə belə bir sual, adam sol cinahda oynasaydı. Cristiano'nun olmadığını fikirləş. Bu Real Madrid, bizim yanımızda kalan Real Madrid kariyerasında ne kadar yok, 50%, onda, 60% onda daha uğurlulardı. Yoxsa elə golf sevgisi yenə futbolun qabağına keçərdi. Vallahi Cristiano'suz Real Madrid yani inanmam neyse bir nailiyyət kazanardı ve biz oradaki her hansı bir oyuncudan mesela danışacağımıza inanmam. Yani hatta Özil'den beri, Modric'den beri yani o Cristiano'suz, o prime Cristiano'suz Real Madrid'i ben ümumiyyətlə yani çok yüksek nailiyyətler kazanacağını inanmam. Yani o komandada Cristiano gəlinə kimi ancaq 8'de bir finalda Çempionlar Liqasında belə deyək, orada yani orada Cristiano her bir oyuncuya yani yükselmek imkanı yaradan bir varlığıydı yani. Çok güzel keçirik. Üçüncü pilləni çok maraqlı yazmışsan burası siyahıda, ben indi baxıram. Messi yazmışsan ama karşısına 2 dənə də rəqəm yazmışsan. 19 nömrəli Messi. Yadıma gəlir bizim gənclik vaxtlarımız idi. Onda mənim bir grup yoldaşım vardı. Barcelona azarkeşi idi. Barcelona'da da o dövrlər yani çox belə nəaliyyətsiz, nəaliyyətsiz. Yox, yox, yox. Hətta sənə deyim 2004, 2005-ci il, 2004 falan da. Yani o ilə Barcelona'da bir grup yoldaşım vardı. Bizim gənc bizim komandada bir uşaq var Barcelona'da. Argentinalı. Və o 1-2 ilə görəcəksən partladacaq. Ondan sonra da Barcelona gedəcək qabağa. Demə nə danışırsan? Barcelona o vaxtı yəni elə bir nailiyyət. İçdimə arası yox idi. Ancaq Almanlar. Çətin məsələ idi də. Yəni Quaresmalar gəlirdi, gedirdi. Nə bilim, Rochenbachlar, Giovannilər, belə bir tər ulduzlar var idi oradakı hansı ki heç Barcelona adına yaraşmırdı. Sonra isə həqiqətən bu uşaq çıxdı və çıxdığı ildə yani çok büyük yani gösterdi ki potansiyel necə olur, geleceğin futbolcusu necə olacak ve onun o sağ cinahda oynayarak o Real Madrid'de etdiyi hat-trick var bir dene benim yaddaşımda kalan. İlk El Clasico'sunda. Bəli, ilk El Clasico'da yani çok möhtəşəm bir şeydi. Əməli furoruydu da yani partlayış, bomba, her bir effekt var idi bak o Messi'de ve o Messi'ye göre ben yani iki Çempionlar Liqasının finalında yani çok büyük üzüntülərindən yani Çempionlar Liqasının finalını izlemişim ve o Messi idi yani Eto'nun şeyde center forward'da oynadığı solda indi o vaxt Andri var idi Andri olan sağda ise Messi olan Çempionlar Liqası finalından söhbət edirəm Manchester 2-0 tutduqları final yani o finalda belə Messi möhtəşəm idi yani sonradan ise indi adamda yani her mövqedə oynaya biləcək yani potensial var da. Guardiola'nın özünün belə yoxdur Messi. Yəni Guardiola'nın özünün belə sözü var ki, yani Messi mənim üçün ən yaxşı yarım müdafiəçidir, ən yaxşı dayaq yarım müdafiəçisidir, ən yaxşı sol cinah müdafiəçisidir. Yani Guardiola'dan çox bilməyəcək. Belə bir teoriyam var. Teoriyam deyəndə yani belə bir sözüm var ki, razılaşırsan yoxsa yox bilmirəm. Messi futbolçuluq qabiliyyətlərini Casillas'ın üstündə məşq eləyir ya El Clasico'larda. Tam belə deyə mükəmməlləşdirdi. Daha çox golu amma mən bilən Valensiyanın qapıçısı Alves vurmuşdu. Səhv eləmirəmsə onun pivə kolleksiyası var idi Messi'nin vurduğu qollarla. Casillas da onda Madriddə pap açmışdı gələn pivələrlə. Yadımda. Okey, yəni Messi'ni tərifləməyə nə tərif ehtiyacı var, nə açıqlama ehtiyacı var. Elədir ki var. Sadəcə bu siyahıda yer vermisən, amma 19 nömrəli Messi'yə yer vermisən. Bəli.
İkinci pillədə Barcelona'lı deyim, Real Madrid'li mi deyim? Çox yani belə bu yaxınlarda onun sənədli filmi də çıxdı Netflix'də. Adam utanmaz orada da söhbət edir ki, ondan xəbərim yox idi, bundan xəbərim yox idi. Adamın hər şeydən xəbəri var idi. Adam Luis Figo'dur. Luis Figo'nu mən ilk dəfə elə bir ki, daha yaxından Euro 96'da izləməyə başladım. Orada o 20 nömrəli futbolka ilə çıxış edirdi. Arxasında da əməlli Luis Figo yazılmışdı. Yəni o vaxtı Figo falan yox idi. Elə Luis Figo yazılmışdı. Mən oyunu konkret cəlb edirdi adamı ki, bu hard oynayır, neyin yeri? O vaxt mən hələ uşaq idim. Yəni o internet də o qədər yox idi demək olar ki, ancaq belə futbol verilişlərindən verilişlərə kiminsə görə bilirdik, nəyəsə baxa bilirdik, axtarırdıq, tapırdıq. Sonra isə Kuboklar Kubokunun finalı oldu. Yəni o Barcelona'nın Ronaldo'lu vaxtında, yəni o Kuboku qazanmağı orada Figo'nu gördük və artıq yəni dövr irəlilədikcə Figo Barcelona'nın demək olar ki, əfsanələrindən birinə çevrilməkdə idi. Komandanın kapitanlığı falan da ona verilmişdi. Komanda da yəni əsl söz sahiblərindən biri idi. Və o transfer dönəmi mənim konkret yadımdadır. Yəni o Perez'in çıxıb açıqlama verməyi, sonra Figo'nun yəni açıqlama verməyi, hər şey yəni bu dəqiqə yaddaşımda. Belə bir şey deyim də o vaxtı. Qızıl sən topu alıb yəni keçdi. Qızıl, yəni, həmin qızıl topu da aldı. Perez'in rəqibi olan prezidentin də adı yadından çıxdı, özür sayın. Amma o adam Çempionlar Liqasını aparmışdı. Fernando Sanz idi, səhv eləməmsə. Çempionlar Liqasını aparmış bir prezidenti məğlub edəcək, yəni bir vəd idi Figo. Bəli. Yəni onu başqa cür heç cür məğlub eləyənməzdi Florentino Perez. Figo vədini verdi və Figo o qədər böyük oyuncu idi ki, həmin vaxtı. İndi Barcelona kapitanı olmağı öz yerində. Prezidentliyi qazandırmağı. Adama yəni Çempionlar Liqasını qazanan prezidenti məğlub eləyərək, prezident olmaq, özü dünyanın ən böyük klubunun prezidenti olmasını, yəni belə bir vəd idi. İndi Ramil, bir dənə də sualım var sənə. Çox aralarında vaxt olmadı, yəni belə deyək, interval olmadı. Yəni Figo kariyerasında bitirənə yaxın artıq Ronaldo super ulduz idi. Bəli, çevirməyə başlayırdı. Super ulduz deyildi, yox. Ya Ballon d'Or almışdı artıq. İç Ballon d'Or'u almışdı 2008'de. Figo 2006'cı ildə milli 2006'cı ildə milli kariyerasını bitirəndə Ronaldo super ulduz deyildi. Yəni olmağa gəlirdi, amma tam da deyildi. Okay, super ulduz potensialı deyil. Bəli, çox yüksək potensialı. Yəni məlum idi ki, bu adam super ulduz olacaq. Sualım bundan ibarətdir ki, əgər yəni arasında bu qədər interval olmasaydı. Yəni Ronaldo gələnə kimi Figo deyərdikmi Portuqaliya futbol tarixinin ən güclü oyuncusudur. Eusebio ilə yəni tərəziyə qoyulardı, açıq nə yalan deyim, Ronaldo olmasaydı. Sözsüz ki Figo ilə Eusebio yəni tərəziyə qoyulardı. Ronaldo gəldi, Ronaldo isə onların yəni, hər birinə demək yəni demək ki, insanlar onun nə qədər böyük oyuncu olduğunu çox şey eləyə bilmədi Portuqaliya tarixi üçün. Çünki yəni o karyerasını bitirən kimi artıq Ronaldo elə bir yüksələşə keçdi və Portuqaliya tarixi üçün elə şeylər elədi ki, artıq yəni Figo unuduldu, getdi. Doğrudur. Figo yəni o Portuqaliya yığmasından danışırıqsa 98 dünya çempionatına çıxa bilmədilər, 94-də olmadılar Figo'nun oynadığı dönəmlərdə. Kimində komandanın lideri idi? Kimində konkret komandanın lideri idi orada, yəni final orada uduzdular, çıxa bilmədilər. Çempion ola bilmədilər. Ronaldo gələndən sonra isə indi Ronaldo onda düzdür vaxt aldı. Yəni 12 ildən sonra adam Avropa çempionatını qazana bildi. Amma həqiqətən Ronaldo olmasaydı Figo sözsüz ki Portuqaliya tarixinin ən böyük futbolçusu idi. Çünki qızıl topu da qazanmışdı və Çempionlar Liqası nailiyyəti belə var idi. Yəni böyük futbolçu idi, çox böyük futbolçu idi və o cinahın yəni ən böyük futbolçularından biridir. Hərçənd ki, o digər cinahlarda belə oynaya bilirdi. O nömrədə də oynamışlığı var. Yəni, amma o cinahda yəni, kariyerasının başlanğıcı və Real Madrid kariyerası daha çox o cinahdan keçdi. Gəldik, çatdıq ilk pilləyə və formasını da hal-hazırda geyinmisən, gəlmisən. Buyur. David Beckham. Yəni, David Beckham ikonadır. Yəni, bu mövqeyin ən böyük yəni futbolçularından biridir. Yəni sağ cinah yarım müdafiəçisi nə olur, necə olur, onu bizə yəni göstərən adamlardan biridir.
Hərçənd ki, o da yəni, kariyerasında bəzi oyunlarda, hətta dayaq yarım müdafiəçisi oynamışlığı belə var. Real Madrid'in özündə də biz bunun şahidi olduq və Manchester United'in Çempionlar Ligası finalında belə David Beckham yəni, dayaq yarım müdafiəçisi mövqeyində Nicky Butt'la bərabər oynuyordu orada United'in bəzi problemləri olmağına baxmayaraq. Amma cinah yarım müdafiəçisi mövqeyində yəni, çox böyük. Yəni işlər görmüş adamıydı. Əsas asistləri, cərimə zərbələrindən vurduğu qolları. Gərilməyi var, korneri qaldırdı. Əlini belə aparmağı, yəni o duruş. 98 dünya çempionatında istəyirsiz bir dənə Kolumbiyaya yəni, vurduğu o cərimə zərbəsi qolu var. Yəni İngiltərənin 2002 dünya çempionatı yəni getməyə seçmələrində Yunanistana vurub bəli Almaniyanı play-offa göndərməyi var yəni. Orada dünya çempionatına qabaq o Aldo Duşer'in Allah belasını versin onu vurub zədələnməyi və onun o bərpa prosesini yəni bütün İngiltərə yığmasının azarkeşləri və Manchester azarkeşləri yəni hamısı belə əsə-əsə izləyirdilər ki Beckham çatacaq bu dünya çempionatına yoxsa çatmayacaq çünki komandanın kapitanı idi, hər şey idi. Baxmayaraq ki adam 98-ci il dünya çempionatından sonra vətəndə, yəni vətənində az qala vətən xaini elan olunurdu. Adam bir ilə o Çempionlar Liqasının finalında o atdığı iki asma ilə, yəni o künc zərbələri ilə asist tam olmadı. Çünki birində Sheringham kəllə ilə sol şəhərə ötürdü. Birincisində isə yəni top dala getdi. Yəni adam o ildən sonra artıq ikonalaşmağa başladı və 2003-cü ildə o Ferguson'la mübahisədən sonra və o son Çempionlar Liqası oyunu ki var. Çempionlar Liqasının bəlkə də tarixin ən gözəl oyunlarından biriydi Manchester United Real Madrid oyunu 4-3 hərçənd ki oyunda Real Madrid növbəti mərhələyə adladı. Yəni Ronaldo'nu hat-trick elədi. Ronaldo şousu var idi orada. O oyunda Beckham'ın belə sonradan meydana girib 2 gol vurduğu oyundu. Yəni Manchester United son Çempionlar Liqası oyunu belə onun çox möhtəşəm keçdi. Niyə Manchester United'dən pis ayrıldı? Pis ayrıldı deyəndə Ferguson elə bir adam idi ki, yəni ondan yuxarı bir avtoritet, yəni komandada mümkün deyildi. Bunu biz Beckham'ın da timsalında gördük, Ruud van Nistelrooy'un da timsalında gördük ki, adamın Ronaldo ilə problemi var idi və Ferguson daha doğru olan, daha düz olan Ronaldo'nun tərəfini qəbul elədi. Roy Keane'lə olan yəni, bir söhbət var idi ki, komandanın yəni için daxil olanları televiziyaya danışmışdı və Roy Keane ona görə Ferguson komandadan uzaqlaşmışdı. Yəni United'da Ferguson'dan daha yüksək adam yox idi və ola bilməzdi. Ona görə də Beckham'la onlar belə şəkildə ayrıldılar. Amma yəni ondan sonra da Beckham hal-hazırda da yəni Manchester United'ın ambasadorlarından biridir və oyunlarında daim iştirak edir. Yaxşı yəni, pul qazanır. Dünya çempionatında da yəni adam öz yəni imic dəyərlərini yəni sata bilir. Mən izləyirəm Instagramdan çox yaxşı bir atadır. Çox yaxşı ailə başçısıdır. Çünki bir dəfə hansısa müsahibəsində Jimmy Fallon idi deyəsən, orada demişdi. O Victoria ilə hiç tanışdıqlarını falan deyirlər. Deyir yəni Victoria mənə nömrəsini yazıb verdi. Old Traffordda o kağızı deyir mən hələ də saxlayıram. Beckham deyəndə Ramil, yəni hamının ağına bir gələn sualı verəcəm sənə. Adam çox belə deyək figurdur. Bəli. Dünya arenasında, söhbət futbol arenasından gedir. Bu dünya arenasında belə çox cəlbedici bir figur olmağı, yaraşığı istər, modelliyi olsun, digər gördüyü işlər olsun. Yəni onun nə qədər yaxşı bir futbolçu olduğunu unutturdu. Çünki digəri ön plana çıxdı. Bəli. Yəni karyerasının son illərində istər Milanda olsun, istər PSG-də olsun, futboldan kənar daha çox diqqət cəlb edirdi, nəinki oynadığı oyunla. Bəli. Səncə belə deyək, David Beckham burada yanlış bir seçim elədi, yoxsa yəni futbolçuluğu ikinci planda qalmağı Beckhamın birbaşa özündən asıldı, seçdiyi yoldan asıldı? Yanlış seçim elədi deməzdim, çünki adam MLS-ə getdi, yəni hələ oynaya biləcək yəni, güclü olaraq MLS-ə getdi və MLS-də də yəni, futbol bumu yaratdı əməlli, MLS-ə marağı qaldırdı, yəni onun üçün elə yaşam tərzi xoş idi. Adam yəni bir içki aldatçısı olmadı. Yəni bir bəzi Braziliyalılar kimi futbola yəni tüpürüb yəni bütün hər şeyini itirmədi. Daha çox
Yəni həm media baxımından daha çox, yəni ön plana çıxdı, həm gəlir baxımından daha çox ön plana çıxdı. Futbolunu da yəni oynadı. Deməzdim ki, pis oynadı. Yəni Beckhamın professional yəni olmayan bir şeylər elədiyinin heç vaxt şahidi olmadıq. Yəni adam Milana gəldiyi o 2-3 aylıq o dönəmlər oldu. 2 dəfə dalbadal gəldi. Orada belə yəni birinci mövsümündə çox yaxşı oynadı. Bütün Milan fanatları da yəqin ki bunu qəbul edir. İkinci mövsümündə düzdür biraz zəif çıxış elədi, amma professionallıqdan kənar heç bir şey eləmədi. Parisdə dincəlməyə getdi. Parisdə bəli, Parisdə konkret dincəlməyə getdi ki mən orada kariyerimi. Həm də Parisdə elə bir oyunçu lazım. Və gedim bir dənə çempion olum orada da. Yəni həm də Parisdə elə bir oyunçu lazım ki diqqətləri özlərinə cəlb eləsin. Ramı siyahını bitirdik üzümüzün ağı ilə. Və səndə bonus var. Hansı ki, bonus, bizə doğma bir insandır, belə deyək. Yəni, mənim gənclik və uşaqlıq illərimin ən böyük Azərbaycanlı futbolçusu, ən yəni, hamımızın rəğbət bəslədiyimiz, hamımızın stadionlarda yəni, çağırdığımız, onun oynamağını görmək istədiyimiz futbolçulardan biri var idi və bu mövqədə oynayırdı. Zaur Tağızadə, sağ cinah yarı müdafiəçisi mövqəyində daha çox oynayırdı. Yəni, onu mən şəfa vaxtlarından yəni, görmüşəm. O vaxt Azərbaycan Kuboku 2001 idi, səhv eləməmsə. Oyun finalı Şəfa Neftçi Sumqayıt stadionuna vermişdilər. Mən də Zaur Tağzadəyə görə Şəfanın bir çox oyunlarına gedirdim. Və həmin vaxt 13 yaşında uşaq, yəni durdum avtobus falan Sumqayıta, yəni nədir mən Zaur Tağzadənin oyununu görəcəm. Həmin oyunda Şəfa qalib gəldi, düz Zaur Tağzadə bir ötürmə falan edə bilmədi həmin oyunda, qol vurmadı. Amma o adam yəni mənim üçün ikona idi. Yəni bir futbola mən Zaur Tağzadəyə görə gedirdim futbola baxmağa. İstər Portuqaliya ilə oyun olsun, yəni ondan sonra yəni Serbiya ilə burdakı oyunda Azarkeşlərin Əsgər Abdullayevə Zaur qışqırmaqları olsun. Yəni o çox möhtəşəm anlar idi. İndiyənə kimi o anları yəni fikirləşəndə yəni tükürlərim biz olur. Yəni Slovakiya ilə burdakı oyunda yəni Vadim Vasilyevə etdiyi ötürmə və vurduğu gol, düzdür, uğurlar çox da böyük olmadı. Yəni Zaur Tağzadənin xarici klublarda oynamağını daha çox istəyirdi. Hər həftə də Futbol Plus qəzetini açanda transfer bölmələrinə gələndə o vaxtda Zaur Tağzadə nə bilim Moskvanın Lokomotiv klubu maraqlanır, nə bilim İngiltərənin Swindon klubu maraqlanır. Bəzi o belə xəbərlər olurdu və o xəbərləri hamımız diqqətlə izləyirdik ki, Zaur Tağzadə bu dəqiqə yəni xaricə gedəcək. Təəssüf ki, o işlər alınmadı. Neftçidə isə bizim üzümüzü yəni çox güldürə bildi. Neftçinin də oyunlarına mən Zaur Tağzadəyə görə gedirdim. Zaur Tağzadə karyerasını qutarandan sonra bir dəfə də Neftçinin oyununa getməmişəm. Mən yadımda daha çox Xəzərlənkərəm. Bəli, buradakı oyundakı dubl və qızıl oyunda Xəzərlənkərəmlə oyunda. Qızıl oyunda. Burada Xəzərlənkərəmlə həmin mövsüm burada bir dənə oyun var idi. Zaur Tağzadə həmin oyunda dubl elədi. Və qızıl oyunda, yəni Gəncədə, yəni o vurduğu gol var idi. Birinci golu vurmuşdu. Səhv eləmirəmsə. İkinci golu vurmuşdu. Bəli, ikinci golu vurmuşdu. Yəni çox möhtəşəm bir oyunçu idi. Şəxsən də biz onu gördük. Son turda Tovuz Turanın oyunda. İndi o Qarabağ videomuzu çəkərkən. Bir gün inşallah bizə də tanış olmaq qismət olar. İnşallah. Oldu Rami, çox sağ ol. Siz sağ olun. Gələn Dream Teamlərdə inşallah görüşərik. Sağ ol. Görüşərik, sağ olun.